Azərbaycanda məşhur hüquqsuzluqlar davam edir, günü-gündən geriyə, günü-gündən pisliyə. Və ilk növbədə məhkəmə zalına qohumları, məhkəmənin tanışları, dostları buraxılmadı. Bununla bağlı ilk vəsələdə qonun var ki, bu şəxsə buraxılmalı. Bu, bəlkə də qədim Romadan neçə meyilləri gələn bir prosesdir, məhkəmə aşağı prinsip var, açılı prinsip var, o prinsip təmin olmadı, bırakılmadı və bununla bağlı biz vəsadət verdik, müdafiəsi olaraq təmin edilmədi. Digər tərəfdən məhkəmə zalına jurnalistlər bırakılmadı. Baxmayaq ki, jurnalistlərin o vəzifəsi informasiya almaq, ötürmək və bununla bağlı hətta jurnalistlərin peşə fəaliyyətə mane olmaqla bağlı cinayət məsuliyyəti var. Onu məhkəmə nəzərinə çatdırdı. Yəni təmin edilmədi. Zalaya ses bırakılmamışdı. Biz məhkəmənin sədri edən Alan İbrahimova etiraz etdi. Məsələn, bilirəm ki, ümumiyyətlə məhkəmənin ilk dəqiqələrindən ədalət prinsipi pozulur. Təmin edilmədi. Ondan da psixoloji məhkəmə tərkibinə etiraz etdi. Və yenə o təmin edilmədi. Və şəxsən belə deyim ki, birinci instansiya məhkəməsində formal qaydada daha çox əməl edildi. Nəinki apellyasiya məhkəməsində. Baxın, mələk ki, apellyasiya məhkəməsinin əsas funksiyası ondan ibarətdir ki, birinci instansiya məhkəmə buraxılmış pozuntuları aradan qaldırmaq. Bundan ki, pozuntuları aradan qaldırmadı, əksinə bir də daha çox pozmağa meyilli oldu. Çox məyus oldu. İlkin baxış icrası ilə bağlı. Zamin bəy iştirak edir. Bəli, məhkəmə prosesində Zamin Salayev də iştirak etdi. O da bizim təqdim etdiyimiz vəsadətləri müdafiə etdi. Həm deməli, sədirliyinin hakim Anar İbrahimova etirazla bağlı olaraq o da etirazını bildirdi. Eyni zamanda məhkəmə tərkibində verdiyimiz etiraza da münasibətini bildirdi və bizim verdiyimiz vəsadətləri müdafiə etdi. Hesab etdi ki, məhkəmənin tərkibi, ümumiyyətlə məhkəmənin sədirliyindən də çox qərəzli, qeyri-obyektiv məsələni araşdırdılar və bizim əsaslı vəsadətləri rədd etdilər. Halbuki jurnalistlər orada iştirak etməli idi, işin obyektiv araşdırılması üçün. Hansı vəsadətlər? İctimaiyyəti məlumatlandırmaq üçün, yəni bu vəsadə təmin olunmalıdır. Əslində, məhkəmənin aşkarlıq prinsipi həm konstitusion prinsipdir, həm də ki, cinayət prosesual qanunvericiliyin əsas prinsiplərindən biridir. Bu prinsipin özü pozuldu. Digər tərəfdən jurnalistlərin peşə fəaliyyətində manisilik törədildi. Hansı ki, jurnalistlərə biz çox təhkil etdik, vəsadət verdik, o vəsadət təmin edilmədi. İlkin baxış icrasının vəsadətlərindən biri də adətən həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə təqdim etdik. Həbs qəti imkan tədbiri də yenə formal mülahizələr əsasında təmin edilir. Hesab edirik ki, bu vəsadətin təmin edilməməsi də eyni zamanda məhkəmənin sonrakı proseslərdə şək obyektiv araşdırılmasına şübhələr yaradır. Və hesab edirik ki, bu məsələnin qərəzli aparılması əlavə edilir. Azamın bəyin səlahiyyətin səhət necə idi? Səhət edir, əlbəttə ki, o uzun müddət arzuladan sonra səhətində hələ problemlər var, şikayətlər var. Yəni, çəlli edir o vəzəkət edir. Haseynin məhkəmədə də iştirak edirdi. Səhətində demək olar ki, proseslər ağırlıqlar qalır. Baxış nə vaxta təyin olunur? Baxış ayın 13-nə saat 4-də. 13-nə? Sağ olun. 13-ü. 13-ü 4-də.